Sevinç sənin atan bu dəfə gələcək? Hə, əlbəttə gələcək. Nə vaxt gəlməyib? Nə vaxt gəlib ki? Heç vaxt. Yalan danışma, sən görməmisən. Sən hər yerə getsən heç kim gəlmir. Mən bayaq gördüm. Hamı evə zəng eləyəndə sən zəng eləmirdin. Ay sağ ol, gördün bizə yalan danışır. Hə? Yaxşı. Aya, ata mənəm. Sevinç. Ata, sabah gələrsən də məni aparmağa. Mən də səni öpürəm. Dünən bu sizin internatdan 102-yə zəng olunub. 102-yə? Bəli. Kim zəng eləyib? Nə deyib ki? Mən də bilmirəm, ona maraqlanmağa gəlmişəm. Nəsə olub burada? Adın deyil? Balaca qız uşağıdır. Adı da Sevinç. Nazim müəllim, gəlin mən sizə danışacağam hər şeyi. Gördün gəlmədi. Deyəndə gəlmiş spor edirsən. Yalancı. Yalancı. Sevinç! Yalancı. Qızım hardasan sən bayaqdan? Ata səni axtarır axı, gəl. Gəl, gəl. Adım Sevinç.